Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər, xoş gördük sizləri. Bu günlər Abşeron rayonunun Masallır qəsəbəsində gözəl evin təqdimatını edəcəm sizlərə. İlk öncə evimizin yol hissəsini sizə təqdim edeyim. Belə bir asfalt hissəsi var. Evimizin giriş, həyətə giriş yoludur. Şəhətək, həyət hissəsində sizə tanış edeyim, dəyərli izləyicilər. Dəyərli izləyicilər, evimiz bu fasondadır. Çox gözəl təmirli evdir. Bünövrə hissəsi 40-ın qısa beton tökülüb, qoşa daşdır, dörd bir tərəfi. Şəbəkə pəncərələrlə stanovka olunub. Mərkəzi kanalizasiya sistemi var, suyu qazı daim edir. Gördüyünüz kimi belə bir həyət. İki avtomobil rahatlıqla yerləşir, dəyərli izləyicilər. Seçək evimizin fazbal hissəsi ilə sizlər tanış edeyim. Belə bir fazbal hissəsi var, hündür. Dəyərli izləyicilər, seçək sizi evimizin içərisi ilə tanış edeyim. Evimizin də qutusu var, dəyərli izləyicilər. Gördüyünüz kimi belə bir koridor hissəsi var, dəyərli izləyicilər. Yer laminatdır, kombi xəttlərinə kimi çəkilib, sol tərəfdə yerləşir. Bizim belə evin qonaq otağı çox geniş. Və sol tərəfdə yerləşir yataq otağı. Dəyərli izləyicilər, yataq otağı çox həddindən artıq genişdir. Dedim, yer, laminatdır, döşəmə. Evimiz 3 otaqdan ibarətdir, dəyərli izləyicilər. Digər yataq otağı. Və siz, hansım, mətbəx hissəsi ilə. Mətbəx hissəsi də çox gözəldir, genişdir. Pəncərələrimiz hamısı qarşıdır, artıq evə gün işığı rahatlıqla düşür. Və sanitar qoşaq. Belə bir geniş sanitar qoşaq. Dəyərli izləyicilər, evimizin girməsi 79 min manatdır, dəyərli izləyicilər. Marşrut xəttinə yaxındır, məktəbə çox yaxındır, gözəl bir ərazidə yerləşir. Dəyərli izləyicilər, TikTok və YouTube kanalımıza abunə olmağı unutmayın ki, belə bir gözəl evimiz satışa çıxsa iddia bilər. Sağ olun, təşəkkürlər.